Masallıda 16 yaşlı qızın əri tərəfindən boğularaq öldürüldüyü məlum olub. Bu barədə Daxili İşlər Nazirliyi və Baş Prokurorluğun mətbuat xidmətinin birgə məlumatında bildirilir. Məlumata görə, bugün saat 11 radələrində Masallı rayonu Xoşçobanlı kənd sakini 2003-cü il təvəllüdlü Fatimə Qəmbərovanın üzərində zorakılıq əlamətləri olan meydinin rayon mərkəzi xəstəxanasına gətirməsi ilə bağlı məlumat daxil olub. Dərhal polis və prokurorluq əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilib. Məhkəmə tibbi ekspertinin iştirakı ilə Fatimə Qəmbərovanın meydinə baxış zamanı meydin boyun nahiyəsində, sağ əlin arxa hissəsində, həmçinin bel nahiyəsində xəsarətlər aşkar edilib. Məhkəmə tibbi ekspertinin ilkin məlumatına görə mərhumun ölümünə səbəb boyun üzvlərinin sıxılması nəticəsində yaranmış tənəffüs çatışmazlığı olub. Faktla bağlı rayon prokurorluğunda cinayət işi başlanılıb, ekspertizalar təyin edilib. İstintaq hərəkətləri nəticəsində Fatimə Qəmbərovanın 2 həftə əvvəl evləndiyi 2001-ci il təvəllüdlü Xoşçobanlı kənd sakini İman Məmmədovun boğaraq öldürdüyü müəyyən edilib. İman Məmmədov saxlanılıb və o törətdiyi cinayət əməlini etiraf edib. Hazırda iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.